Muhtar, seni kim unutar? Seni kim unutar? Muhtar, Muhtar. Səsindən ən lətif şeirlər dinləyim. Uxutar, bir qədər. Nəğməni su kimi alışan ruhuma çiləyim. Uxutar, səni kim unudar? Ey geniş kütlənin acısı, şərbəti, alovlu sənəti, gözləri qibləyə açılan hasarlı binalar, dinləmiş əzəldən səsini papaqlı atalar, çadralı analar, ötürmüş sayəndə köksünü, düşmüşlər gah şirin, gah acı toruna, sevinə sevinə, qoruna qoruna, çarparaq çargahın divardan divara, yolçunu yolundan eyləmiş avara, çalxalanmış dərələr, təpələr, səs vermiş səsinə ləpələr. Oxutar, fikrimdə oyansın baharın, seydin qəzəli. Oxutar, ruhlansın Şirvanın, Gəncənin, mehriban gözəli. Damaqdan düşənlər, ürəyi şişənlər, ilk bahar seyrinə çıxmayan, özünü dağların döşünə yıxmayan sinəsi dağlılar, vəfasız bir eşqin dağınıq zülfünə bağlılar, dəxilin olmuşlar, qapında təsəlli bulmuşlar, zilin var, vəhsətin, dəmin var, sənin də quşların dəmindən ayrılan bir özgə dəmin var, səni də avara eləmiş dağınıq telli bir zərəfşan, onun üçün seygahın danışır pərişan pərişan, səsini dinləmiş şahların, xanların sarayı, səninlə birlikdə inləmiş əsirlər alayı. Bəzən də simlərin qəmləri ovudar, olardın onların sirdaşı, sən ey tar, gülləri əməkçi barmaqlar qanından rəng alan xalçalar, xalçalar üstündə uzanmış dodağı gönçələr. Hey, saqi, mədəd qıl, soyudu şərabın, incitmə könlünü bu xanə xərabın. Söyləyən tox sözlü şairlər, həvəsdən doymayan ac gözlü şairlər, nədimlər, vaqiflər, gözəllik sirrinə vaqiflər, həb səni dinləmiş, oxumuş, inləmiş. İndi də bizim üçün oxutar, səni kim unudar? Sən qulluq etmədin məscidə, axunda çalışdın həyatı sevməyin uğrunda. Çoxları üzünə durdular, könlünü qırdılar. Nə deyim o yekə başlara? Çaldılar ruhunu daşlara, üstündən bir qara yel kimi əstilər, səsini kəstilər. Daşlandı çəkənlər nazını, böyləcə qırdılar aşığın sazını. Sən xalqa gül dedin, ey qüssə öl dedin, başladı məsciddə mərsiyə, sarıqlı çıxınca ərsəyə, qüssəmiz ölmədi, xalqımız gülmədi, ağladıq daim ağladıq.
topladık. Ey qədim aşına ağladık, oxu tar. Dəyişdi zamana. Bax, indi radio səsini dağıdır cahana. Ey tarçı çal, oxu, könlümü al, oxu. Vur sazı döşünə, ey aşiq. Qalmamış nə əba, nə qaba, nə sarıq. Oxu tar, alovlu izlərin əcaba. Neçə sıx dilbərin yasəmən üzünü pul kimi qızartmış. O sarı simlərin lisanı salmaz mı heyrətə insanı? Oxu tar, mən səndə istənən havanı çala da bilərəm. Mən səndən bu günün zövqünü ala da bilərəm. Sən bugün silahsan əlimdə. Səni mən hansı bir hədəfə istəsəm, çevirə bilərəm. Qəlblərdə gizlənən keçmişi bir yeni nəğmənin əli ilə devirə bilərəm. Oxu tar. Fabrikada, zavodda, traktor başında, bu saat qarşında nə qədər adam var? Utanma, oxu tar. Mədənli Bakımın, pambıqçı Gəncəmin, ipəkli Şəkimin acısı, şərbəti, alovlu sənəti. Oxu tar, oxu tar. Səsindən ən lətif şeirlər dinləyim. Oxu tar, bir qədər. Nəğməni su kimi alışan ruhuma çiləyim. Oxu tar, səni kim unutar? Ey güniş kütləmin, şirini, şərbəti, alovlu sənəti.